Kırmızı makasinli, çeçenkalı, çayxana şahları. Bəli, bəli, həmin şahlardan biri də mən idim. Mən də çoxunuz kimi tipik Azərbaycan gəncəyəm. Üniversitetə daxil oldun, böyük bir boşluq. Ey yo yo check this chunk me up. Nə qədər rap yazsam belə az. Flow mənə top yenə yoxsa nə pas bütün deyilmələ has bizi bitlərə bas. Aklı bom motherfucker kick bomb. Mənə rap time, mənə rap time. Eminem gələndə check time, mikrofon əlimdə gerində check time. Çəkməsin kimiləri mənə mənə gələm o rap. Bunu görən sədrim arxadan gəlib yaxınlaşır və məni tutur. Deyir geriyə yox, irəliyə doğru addımla. Qorxunu yen, hər şey yaxşı olacaq. Elə bir nəfər belə yeriyəndə arxadan bir nəfər gəldi, əlini qoydu mənim sinimə ki, sən bunu bacaracaqsan. Və bu mənim ilk uğurumdur, mən indi Berlindəyəm. Gördüm bir dənə xoruz qanadımı qoyub sinimə. Net döndüm, o mənə dedi ki, geri çəkilmə, qorxma, sən bunu bacaracaqsan, burad. 4-cü kurslarda, hansı qrupdadır? Nailə Axıldzadə. Ulan biz de worst and nikotin expert katroları biraz getim. Zigzag var bir de pitmus var bir de metal. O zaman get gun. Combine kimi flowları biz bitch on the label adımız gay down. Biz kop yalama bir de kök yalama. El eleme gele bir de tatsalı yap. Bize yok yana bak bize meydanı bıraktın. Aynı nigga ele bele dört yana bak.